bir gəlir yerimi yoxdur ki, bunlara ev tikəm. Mən xahiş eləyərdim dövlətimizə, prezidentimizə bunları evlə təmin eləsin. Bizə yardım verilmir uşaqlara. Deyirdi ki, mən balalarımı Bakıda yaşadacağım. Onda Allah kismət edilmədi. Ehtiyaclarım budur ki, balaların başını soxmağa bir evlər olsun. Özüm üçün, valla, deyərəm ki, ancaq nəvələrimə ümid edirəm ki, bunlar nə isə son günlərdə Göyçay rayonundan olan qazi və şəhid ailələrindən şikayətlər gəlməyə davam edir. Kanalımızın qaynar xəttinə müraciət edən Məmmədovlar ailəsi yerli icra orqanları və adiyyatı qurumlar tərəfindən onlara qarşı olan vaqeyi münasibətdən şikayətçidir. Şəhidin valideynlərinin sözlərinə görə onların qapısını döyüb maraqlanan bir nəfər belə yoxdur. Əsas narahatçılıqları isə şəhiddən yadigar qalan iki qız övladları üçündür. Həmən gecəsi, o şəhid olan gecəsi biz bir öy külfəti öydə isinmədik. Elə bir ki, çöldə qar yağarıq, bax o vəziyyət daha heç demək. Sabah səhər saat 9 idi. Gördüm, yoldaşımın telefonuna zəh gəldi. Gördüm, danışandı, amma özümdə döyür da. Dedim, nə olub? Dedi ki, heç nə. Deyəsən, Pərmin yaralanıb. Acından sonra xəbər gəldi ki, yox, yaralanmayıb, cəyi gətirirlər. İş sözüm oldu ki, denə ki, başıma daş düşüb. Elə yıxıldı başımıza dünyada. Övladları üçün istəyirdi ki, övladların ev eşi olsun, nə bilim mən. Yaxşı məktəblər oxusunlar. Qızın birini baxçıya qoymuşdu, elə bilirdi ki, ali məktəbə qoyur. Uşmağa qanadı yox idi. Heç yerdə işləmirəm. Atası da heç bir yerdə işləmir. Ehtiyaclarım budur ki, balaların başını soxmağa bir evləri olsun. Özüm üçün, valla, deyərəm ki, yox. Ancaq nəvələrimdən ötürü istəyirəm ki, bunların nəyəsə olsun. Deyirəm, bütün şəhid analarına Allahdan səbir deyirəm. Ancaq səbir. Səbir eləsin bizim də analıq qismətimizə. Heç bir qurum bu uşaqlarının ailəsinə maraqlanmır. Maraqlanan bir qurum yoxdur. Uşaqlar deyib, qalıb mənim himayəmdə. Mən də kəsib bir adamam. Elə varım yox ki, onlarla yaxşı böyüdüm, boya başa çatdıram. Gücüm çatandan eləyirəm. Arzular o idi ki, bağların yaxşı böyüsün, yaxşı oxusun, ev eşi olsun. Heç onu qismət olmadı. Ankisi günü saat 9-da. Xəbər gəldi. Xəbər gəlir deyilə ödüm, başıma daş düşdü. Umusuz elə düşdü. Oğlumun arzuları o idi ki, qızını oxusun, onlara ev tiksin, evi olsun, kirayədə yaşamasın. Oğlum indi şəhid olub, uşaqlar qalıb mənim həmayəmdə. Mən də heç yerdə işləmirək. Ki, bir gəlir yerim yoxdur ki, bunlara ev tikəm. Mən xahiş eləyərdim dövlətimizə, prezidentimizə bu uşaqlara ev verilmək haqqında. Bunları evlə təmin eləsin. Qeyri bir qurumla bizə yardım verilmir uşaqlara. Kanal 13 olaraq inanırıq ki, qazi və şəhid ailələrinin bu problemləri ən qısa zamanda həll olunacaq.